Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiyada yaşayan Azərbaycanlı deputat vəfat edib. Manset Az'ın elde ettiği məlumata görə illərdir Rusiyada yaşayan və orada fəaliyyət göstərən Rusiyanın Çelyabinsk vilayətinin deputatı Əsən Azərbaycanın Cəbrayıl rayonundan olan İsmail Abdullayev yaşadığı Çelyabinskdə koronavirustan vəfat edib. İsmail Abdullayevin nəşi Azərbaycana gətirilib və öz vəsiyyəti ilə valideynlərinin yanında Füzuli rayonunda dəfn olunub. Allah rəhmət eləsin. Amin.